Bahar bayramının sevincini gözü dolu yaşamaq arzusuyla hər vaxtınız xeyir olsun. Əminəm ki, bayram günü sizə ünvanlanan arzular sırasında mütləq problemsiz həyat yaşamaq diləyi də olacaq. Amma problemlərdən təəssüf ki, nə qədər uzaq olmaq istəsək də, onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Artezyan quyusuna həsrət qalan Ağdam sakinləri, Ağcabədinin qaz problemi yaşayan Taynaq kəndi, Novruz bazarının qiymətlərindən danışacağıq. Novruz həftəsini yaşayırıq və təbii ki, evlərdə, ailələrdə bayram abuhavası yaşanır. Hər kəs süfrəsinin müxtəlif nemətlərlə bol olmasını istəyir. Uşaqlar isə bayram şirniyyatı və hədiyələr intizarındadır. Təbii ki, bu arzuları həyata keçirmək üçün hamımız üz tuturuq bazarlara. Əməkdaşımız paytaxtımızın böyük bazarlarına üz tutub və qiymətlərlə maraqlanıb. Yazın gəlişinə sayılı günlər qalıb. Bugün deyil, axır çərşənbədir. Təbii ki, hər birimiz bayram süfrəmizi hazırlamağa çalışırıq. Bəs münasib qiymətə bayram süfrəsi qura bilərikmi? İstədiyimiz məhsulun qiymətini münasib qiymətə ala bilərikmi? Bunu öyrənmək üçün paytaxtda yerləşən Yaşıl Bazara gəlmişik. Quru meyvələrin qiymətindən başlayaq. Satıcıların sözlərinə görə Yaşıl Bazarda qiymətlər fərqlidir. Amma deyirlər ki, qiymətlərdə o qədər də artım yoxdur və alıcılar qiymətlərdən razıdırlar. Məsələn, qozun qiyməti neçədir? Qozun qiyməti 12-dən başlayır, 20-dən qutarır. Bəs fındıq? Fındıq 15 manat. Yaxşı, xonçamıza bəzəyən innabın? İnnab var 5 manat, 4 manat, 6 manat. Özbə innabı var 8-10 manat, 12 manat. Belə də baxır, qiymətlər fərqlidir. İyidədir, məsələn, 6-5-4. Baxır, razlı qiymətlərdir də, fərqli mallardır. Artım var qiymətlərdə? Heç nə də artım yoxdur. Hamısı köhnə qiymətlərdir. Yəni, baxara bilərsiz qiymətlər. Bizdə artım olmuyordu qiymətlər. Artım yoxdur. Hamısı öz qiymətlərdir. Münasib qiymətlərlə də veririk, razılaşırıq. Anteplimiz var belə 20 manata, Özbəkistanın da 20 manata, Türkün var 25 manata. Mən həmişə buranın alıcısıyam, daim alıcıyam. Qiymətlər həmin qiymətli, artmayıb, yaxşıdır. Qiymətlərdə artım hiss elədiniz? Deməzdim, eynidir. 5 il ərzində deyərdim ki, eynidir. Məsələn, yediyim bu badamın qiyməti 16 manatdır. Satıcı deyir ki, burada həm 16 manata, həm də 20 manata badam tapmaq olar. Bu təmizlənmiş fındığın qiyməti isə 16 manatdır. Yer fıstıqlarının qiymətində heç bir fərq yoxdur. İstər təmizlənmiş, istərsə də qabıqlı yer fıstıqlarının qiyməti 5 manatdır. Onu da deyim ki, yediyim badamın da dadı çox yaxşı idi. Quru meyvələrin qiymətlə maraqlandıqdan sonra tərəvəzlərə və meyvələrə keçdik. Alıcılar meyvələrin qiymətində artım hiss etdiklərini dilə gətirsələr də, bu onların bazarlıq etməsinə mane olmurdu. Bazarda ağız sulandıran daha nələr yox idi ki, cürbəcür turşular, tutmalar. Qiymətləri də münasib. Dənli bitkilərin də qiymətində dəyişiklik olmadığını deyir satıcılar. Məsələn, almanın kilosu neçədir? Burada cürbəcür alma var. Ucuzu da var, bahalısı da var. Hərəsi puluna görə ala bilər. Yaxşı, məsələn, bu yaşıl almanın qiyməti neçədir? Ha, bu 3 manatdır. Bu elə bir xaricdən gətiriblər onun sortunu. Burada Qubada əkiblər, Qusarda. Məsələn, atababa var 1 manat 50 qəpik, 1.20. Portağalın qiyməti 2 manata var, 3 manata var. Hansı bir kimin mənə bir imkanı çatır, onu alır. Meyvələrin qiyməti bayramla əlaqədar olmasa da, son bir həftədə bəzi meyvələrdə qiymət artımı hiss olunur. Məsələn, hansı meyvələrdə? Əsasən xarici gəlmə meyvələrdir. Məsələn, banandır. Əvvəl Karafkası 50 manat idi, indi Karafkası 52 manat olur. Yerli meyvələrdə elə də bir artım hiss olunmur. Səmənlərin qiymətinə razısınız? Əlbəttə, bəli, bəli. Neçə aldı səmənini? 3 manat, 3 manat. Razısınız qiymətlərdən? Nə qədər yaxşıdır, pisdir. Səmənlərin qiyməti normaldır. Çox baha deyil. 1 manatdan münasibət qiymətləri kimi var, 10 manat. Məsələn, bu əlinizdəkinin qiyməti? Əlimizdəyin qiyməti 5 manat. Turşuların qiymətlərində artım var? Yox canım, hər şey bahalaşsa da turşu bahalaşmayıb. Həmişə eyni qiymətdir, bizdə bahalıq yoxdur. Alan da var, almayan da, heç kim məcbur eləmək, amma belə axın azdır bazara. Qiymətlər neçədə boyanmış yumurtanın? 50 qəpik. Heç bir artım yoxdur, necə qiymətlər var, seyrədə qalıb. Bəs alıcı sayı çoxdur? Alıcı sayı çoxdur, əlbəttə, bugün bayramdır. Qırmızı soğanın qiyməti neçədir? Qırmızı soğanın 2 manat.
Artım yoxdur ki qiymətində? Heç, heç. Necə var elə də qalıb. Mal yoxdur da. İndi pomidor, xiyar biraz defisitdir. Şimdi parnin zadın axırdır. Ona görə mal aşağıdır deyə. Ona görə qiymətlər biraz qalxıb. Şey aldım, balıq aldım, kartof aldım. Qiymətlərlə razısınız aldıqlarınız? Bəli, razıyam. Yollandıq Keşlə bazarına. Bazarda piştaxtalar hər cür ərzaq məhsulları ilə doludur. Qiymətlərdə də demək olar ki, artım yoxdur. Xülasə, bazarda alan da razı, satan da. Məsələn, İDə 6 manat. İNNAB 11 manat. İNNAB'ın növləri var da, onun 8 manat olan da var, 11 manat. İri xırda, kalibr söhbəti var. Ləfələrdir. 11 manatdan tutmuş 15-16 manat edən ləfələr var. Qabıqlı fındıq 7 manat. Biraz böyüyü var, iri xırda söhbəti. 8 manat. Bayram qabağın həm də razı olsaq da, olmasaq da almalıyıq da. Pis deyil, nə bilim. Artım hiss elədiniz? Artım baxmış, mən həmişə bu oğlandan alıram, bunda artım yoxdur. Ancaq başqa yerləri deyə bilmərəm. Nəhayət bayramı onsuz təsəvvür edə bilmədiyimiz ətin qiymətini də soruşduq. Ətin qiymətində artım var? Xeyr, ət qiyməti yerindədir. 11 manat mal ətidir, 14 manat quzu ətidir. Hansı ətə üstünlük verirlər daha çox? Daha çox əsas mal ətinə üstünlük çox verilirdi. Yəni quzu ətini bir də kebabacada istifadə edirlər, restoranlarda istifadə edirlər, amma belə daha üstünlük mal ətinə olur. Ətin qiymətində artım hiss elədiniz bayram qabağı? Yox, yaxşıdır. Elə münasib qiymətdir. Elə köhnə nətərdi elə. 11 manata dedilər. Əvvəl də elə 11 manata, 12 manata olurdu. Baxır, ətin ası yeridir. Bazarlığa getmədən qiymətləri nəzərə alıb və ən ucuz Novruz bazarlığını hardan edəcəyinizlə bağlı qərar verib yola çıxsaz daha yaxşıdır. Bir sözlə, ürəyiniz istəyən, gözünüz tutan ərzağı tapıb ala bilərsiniz. Əsas odur ki, bu bayram evinizə xeyir, bərəkət, bol ruzi gətirsin. Bayramınız mübarək. Su həyatdır. Baharın gəlişi ilə əkin sahələrində həyat mənbəyinin olmaması kənd sakinlərinin narazılığına səbəb olur. Növbəti reportajımızda onların şikayətini işıqlandıracağıq. Ağdam rayonu Üçoğlan ərazi nümayəndəliyinin Gülbaharlı kəndinin sakinləri də baharın gəlişini gül çiçəyin ətrindən hiss edirlər. Təbiət onları da tarlalara çıxıb əkin işləri ilə məşğul olmağa səsləyir. Amma aması olmayan yerdə bu işlə məşğul olmaq çətindir. Bəli, kənd sakinlərinin şikayəti yaşadıkları kənddə artezyan quyusunun olmamasındandır. Torpaqlarımızı sulaya bilmirik vaxtlı vaxtında. Suyumuz demək olar ki, yoxdur. Yoxdur. Bu il, 2020-ci ildə prezidentimiz tərəfindən Ağdam rayonuna 20 artesan verilmişdi. Biz gedib icra nümayəndəliyinə, Subartisan Quyuları İstismar İdarəsinə xahiş elədik ki, sizə də məlumdur ki, bizim torpağımız susuzdur, bizə bir artesan quyusu, xahiş edirik. Onlar da gəldi yeri təyin elədi, peyk vasitəsilə qeydə alındı. Xətti vurulma yerin ölçüb biçdilər. Çox sevindik ki, bu il 2020-ci ildə, yəni keçən il bizə artesan vurulacaq. Nədənsə, nə səbəbdənsə artesan vurulmadı. Işıq xəttini də çəkdilər. Yerini də düzəltdirdik. Amma nədənsə, səbəb nə idirsə, onun artesanı vurmadılar orada. Fermerlər yeni quyu olmadığı halda istismarı dayandırılmış köhnə artesyanın bərpasını da təklif edirlər. Gördüyünüz bu torpa sahibiz demək olar ki, susuzdur. İndi biz nə edəcəyimizi bilmirik, xahiş edirik, imkan qədər bizə köməkli eləyəsiniz, bizim təsərrüfatımız suyla təchiz olunsun, artesan quyusu vurulsun. Vurulmursa, köhnə artesan bərpa olunsun. Bax, böyründə köhnə bir dənə artesan quyusu var, amma istismardan dayandırılıb. Məsələyə aydınlıq gətirmək üçün Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, artezyan quyularının qazılması üçün müvafiq ərazinin icra hakimiyyəti tərəfindən onlara məlumat verilməlidir. Yalnız bundan sonra qurumun əməkdaşları həmin əraziyə baxış keçirib layihə hazırlaya bilərlər. O ki, qaldı Ağdam rayon icra hakimiyyətinin mövqeyinə, icra başçısının müavini bizə artıq Gülbaharlı kəndinin sakinləri ilə görüş keçirildiyini bildirdi. Həmçinin qeyd etdi ki, sakinlərin istəkləri nəzərə alınıb və yaxında həmin kənddə də artezyan quyusu olacaq. Ağcabədi rayonunun Taynaq kənd sakinləri isə qaz həsrətindədir. Problem komandası olaraq həmin problemi işıqlandırıb həll yolunu öyrənmişik. Baharın gəlişini hamıdan çox gözləyənlər arasında Ağcabədinin Taynaq kəndinin sakinlərini xüsusi qeyd etmək olar. Havalar isinsə, bəlkə də onların odun çırpı yığmaq dərdi azalar. Əlbəttə, onda da sakinlərin yeməyini bişirmək, çayını dəmləmək üçün ocaq qalamağa, odun yığmağa ehtiyacı olacaq.
Amma evlərini isitmək üçün lazım olan qədər yox. Siz arxamda gördünüz, bizim kəndin cəmaatı bundan istifadə edir. Nədir bu? Çırpı, pambıq çöpüdür. Yəni, hansı bir yerdən gedib bir odun qırıq kəsəsə, ekologiya sənin qoyulda qabağını kəsir. Səninlə elə bir rəftar eləyir ki, amma kəndi fikirləşən yoxdur, kəndin qazı yoxdur. Taynaqlılar deyir ki, Sovet dövründə bu kənd qazlaşdırılmış yaşayış məntəqələri siyahısında olub. Amma ötən əsrin 90-cı illərinin əvvəllərində kəndin qaz boruları sökülüb. Qaz yoxdur. Yeməyimizi, zadımızı, bapı fəson pişirdik. Odun yoxdur. Qapı bacada da odun yoxdur. Heç zat yoxdur, başına dönüm, belə əlimiz yerdə qalır. Problemlə bağlı Azərqaz İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərovun mövqeyini öyrəndik. Ceyhun müəllim bildirdi ki, həmin kənd dövlət proqramına daxildir. Ağcabədi rayonunun qazlaşmayan əraziləri kimi, yaşayış məntəqələri kimi Poladlı və Taynaq kəndləri ardıcıl yerləşir. Yəni, ümumi götürəndə birinci Poladlı kəndi gəlir. Burada fərdi yaşayış evlərinin sayı 330-dur. Daha sonra isə Taynaq kəndi gəlir ki, haqqında danışdığımız kənd, bu kənddə 240 fərdi yaşayış evi var. Bu ərazilərin qazlaşdırılması üçün dövlət proqramında adlarının əks olunması əsas şərtdir və mərhələli şəkildə dövlət büdcəsindən vəsait ayrıldıqca digər yaşayış məntəqələri kimi bu kəndlərdə qazlaşdırıla bilər. Və ilkin olaraq deyə bilərik ki, 2019-2023-cü illərin regionların sosial-iqtisadi inkişafı dövlət proqramında Ağcabədi rayonu üçün qazlaşma aparılacaq ərazilərində bu kəndlərin adları yer alır. Lakin mərhələli şəkildə dövlət büdcəsindən vəsait ayrılıb dövlət proqramının icrasından başlanıldığı vaxtda bu kəndlərin qazlaşdırılmasını həyata keçirmək mümkün olacaq. Ümid edək ki, kənd sakinlərinin çırpı yığmaq dərdinə tezliklə son qoyulacaq. Kənddən şəhərə, Kənd Təsərrüfatı Nazirliyinin tabeliyindəki Aqrar Tədarük və Təhcizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən Novruz Bayramı münasibəti ilə təşkil olunan yarmarkalar məhz bu ad altında keçirilir. Təşkilatçılar əmin edir ki, Novruz yarmarkalarında satışa çıxarılacaq məhsullar tamamilə yerli istehsaldır, keyfiyyətli və ucuzdurlar. Aqrar Tədarük və Təhcizat Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Mayıs Musayevi studiyamıza dəvət etmişik və məhz bu haqda danışacağıq. Xoş gördük Mayıs bəy. Çərşənbəniz də mübarək. Təşəkkür edirəm. Mən də sizi həm çərşənbə axşamı münasibəti ilə təbrik edirəm, həm də dünən Real TV-nin fəaliyyətə başlamasının 3 illiyi qeyd olundu. Məhz bu münasibətlə də həm kollektivinizi, həm də rəhbərliyinizi təbrik edirəm. Çox sağ olun, diqqətinizə və təbrikinizə görə. Mayıs bəy, hər bir alıcı istəyir ki, ucuz mal alsın və eyni zamanda keyfiyyətli. Satıcı isə malını satmaq istəyir və təbii ki, bir qədər baha. Amma əgər həm ucuz və keyfiyyətli mal bir araya gəlirsə, o hamının ürəyincə olur. Sizdə necə yarmarkalarda? Biz bu yarmarkada bütün göstərilən xidmətlər, bütün yaradılan şərait fermerlər üçün tamamilə ödənişsiz olaraq təşkil edirik. Fermerlərdən hər hansı bir iştaxta pulu, yer haqqı, əlavə xərc tələb olunmur. Bəzi hallarda fermerlərin paytaxt Bakıya məhsullarını gətirməkdə çətinlik çəkərlərsə, onlar bizə müraciət edirlər və biz onların məhsullarının ödənişsiz olaraq rayondan Bakıya gətirilməsində logistika. Yəni, söhbət bu yarmarkaların keçiriləcəyi dövrdən gedir. Bəli, bəli. Həm bu həftə sonları yarmarkalarına da aiddir, eyni zamanda bu bayram ərəfəsində keçirilən yarmarkalara da aiddir. Bəli, fermerlər bizə əvvəlcədən müraciət edirlər, yarmarkada iştiraklarını bildirirlər. Əgər hər hansı bir fermer müraciət etsə ki, mən məhsulumu gətirə bilmirəm və ya özüm də gələ bilmirəm, o halda biz onlara mümkün bütün köməkliləri göstəririk. Həm logistika dəstəyi göstəririk, ödənişsiz olaraq, həm də bəzi fermerlər olur ki, ümumiyyətlə özü də gəlib iştirak edə bilmir, ancaq biz onun məhsulunu götürürük, paytaxtda satışını həyata keçiririk. Daşınmasını təşkil edirsiniz məhsul. Və hətta satışını da özümüz təşkil edib, sonradan onun ödənişini həmin fermerə çatdırırıq. Yəni, bu cür köməkliklərimiz də olur. Və bu günə qədər ki yarmarkalarda və bundan sonra da bu proses bu cür davam edəcək. Fermerlərə bu imkan, bu şərait ödənişsiz olaraq yaradıldığı üçün fermerlərin əlavə heç bir xərci çıxmır. Biz sadəcə olaraq fermerlərə həm piştaxtanı, həm tərəziləri, həm uniformaları təqdim edirik ödənişsiz. Nə üçün alıcılar məhz yarmarkaya üst tutmağa üstünlük verir?
nə üçün yarmarka? Ya, maraqlı sualdır. Əslində bu sualı biz özümüz də düşünürük və cavabı da bəllidir bizə. Çünki birinci növbədə yarmarkada birbaşa istehsalçılar, fermerlər özləri iştirak edir. Və vətəndaşlar da daha çox maraqlı olur istehsalçının özündən məhsul almağa. Çünki burada həm məhsulun keyfiyyət məsələsi, həm də qiymət məsələsində alıcılar istəyir ki, daha münasib olsun. Həm keyfiyyəti yaxşı olsun, həm qiyməti münasib olsun. Keyfiyyət məsələsindən bağlı onu da qeyd edə bilərəm ki, yarmarka ərazisində Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin səyyar laboratoriyası fəaliyyət göstərir və bütün satışa çıxarılan məhsullar həmin o səyyar laboratoriyada yoxlanıldıqdan sonra satışa çıxarılır. Hər bir məhsulun da özünün keyfiyyət sertifikatından bağlı artıq AKTA tərəfindən verilmiş sertifikatlar fermerlərin əllərində olur. Əgər hər hansı bir narazılıq, hər hansı bir sual yaranacağı təqdirdə də alıcı müraciət edə məhsulu bəli götürüb səyyar laboratoriyaya müraciət edib təkrar yoxlanışdan keçirə bilir. Mayıs bəy, əvvəllər təşkil olunan yarmarkalarda bir çox alıcılar iddia edirdi ki, orada satışa çıxarılan məhsullar məhz fermerlər tərəfindən deyil, bazar satıcıları tərəfindəndir. Bugün məhz buna necə nəzarət olunur sizin qurum tərəfdən? Qeyd edeyim ki, kənddən şəhərə yarmarkalarında fermerlər əvvəlcədən qeydiyyatdan keçməklə mütləq yaşayış yeri hər halda. Təbii ki, biz onların bütün fermer təsərrüfatından bağlı bütün sənədlərlə əvvəlcədən tanış oluruq. Bildiyiniz kimi, fermerlərin ümumi vahid bazada qeydiyyatı həyata keçirilir. Bu, Kənd Təsərrüfatı Nazirliyinin həyata keçirdiyi elektron kənd təsərrüfatı informasiya sistemi vasitəsilə. Biz də təbii ki, orada qeydiyyat olan fermerlərə müraciət edirik. Eyni zamanda bizə müraciət edən fermerlərindən də həmin sənədin surətini istəyirik ki, bu fermerin həqiqətən əsl fermer olub-olmadığını yoxlayaq. Verilişimizin əvvəlində sujet təqdim etdi tamaşaçılarımız üçün bazar qiymətləri ilə tanış elədik onları. Məsələn, bildiyim qədər supermarketlərdə olan qiymətlər sahibkarlar tərəfindən tənzimlənir, yəni ora heç kim müdaxilə etmir. Bazar qiymətlərindən artıq tanış olduq. Sizdə yarmarkalarda necə maraqlı olardı qiymətlər? Yarmarkada satışa çıxarılan məhsulların qiyməti hər cür, belə deyək, hər kəsimdən olan təbəqənin ailə büdcəsinə müvafiq olaraq uyğun təyin olunub. Məsələn, bəzi məhsulların mən qiymətinə toxunmaq istəyirəm icazənizlə. Məsələn, yarmarkada kartofun 1 kilogramın qiyməti 40 qəpikdən başlayır. Yəni, bugün toptan satış məntəqələrində olacaq qiymətə yarmarkada pərakəndə olaraq kartof satılır. Soğanın qiyməti 45-50 qəpikdən başlayır. Alma 30 qəpikdən başlayır. Eyni zamanda bayramla əlaqədar olaraq bayram ləvazimatları, bayram məhsulları, məsələn, qoz fındıq, qabıqlı qoz fındıq 2 manat 80 qəpikdən başlayır. Və təbii ki, keyfiyyətinə və çeşidinə görə bu qiymətlər dəyişir. Qoz ləpəsi 8 manatdan başlayan qiymətlərlə təklif olunur. Yəni, bildiyim qiymətlərlə mən indi müqayisə edirəm. Orta qiymətlər də var, təbii ki. Marketlərdə, belə deyim, satılan qoz ləpəsinin... Marketlərdə baxmışdım, dünən 12 manat idi, həyətimizdə isə 15 manatı satırdılar. Çeşidinə və keyfiyyətinə görə dəyişir o məhsulların qiyməti. Məsələn, marketdə 12 manata satılan qoz ləpəsi... Yəni, pütöv qoz ləpəsi deyildi. Yarmarkada 8-10 manata təklif olunur. Bu, təbii ki, görünüşünə görə və keyfiyyətinə görə dəyişir. Amma ümumi, belə deyək, yüksək keyfiyyətli qoz ləpəsi marketlərdə 30 manatdan aşağı yoxdur. Amma yarmarkada ən bahası 20-22 manat olur. Yarmarkada mal ətinin 1 kiloqramı 9 manat 50 qəpiyə təklif olunur. Qoyun əti, quzu əti isə 12 manat 50 qəpidir. Bu, sümüklü ətdən gedir söhbət təbii ki, amma sümüksüz ətin qiyməti toyuq, bal, çeşidlər də var hər adam. Toyuq, məsələn, kənd çolpası, məsələn, bazar günü mən qiymətləri müqayisə eləmişdim. Kənd çolpasının qiyməti 3 manat 50 qəpikdən başlayır. Təbii ki, ölçüsünə görə və ölçüsünə görə dəyişir bu qiymət. 3 manat 50 qəpik, 5 manat, 6 manata qədər, 7 manata da kənd çolpası var. Yəni, demək qiymət fərqlənir. Yenə də orada böyüklüyünə görə, keyfiyyətinə görə. Keyfiyyətinə və ölçüsünə görə təbii ki, məhsulların qiymətini. Artıq alıcı özü seçə bilər hansı onun cibinə və istəyinə uyğundur. Təşəkkür edirik, uğurlar bir daha bayramınız mübarək. Mən təşəkkür edirəm, mən də sizin və tamaşaçılarımızın bayramını təbrik edirəm. Çox sağ olun. Süfrənizin bol olması, həyatınız isə daima bahar tərəfətli olması diləyi ilə sabaha dək hələlik.